tutuş kadar. Mama! Kız bana git gelin. Dedim sana bizimle kalacak. Mama! Mama! Добро пожаловка. Добро пожаловка. Дочка, какая хорошая, милая девочка, да. Buna ne olur pes? Ey kızım, tanımırsan mamanın evvelki variantları da. Ne oldu? Xortdaq görmüşdüm. Hansı sənə? Bebe, xortdaq görsəm ondan yaxşıdır. Onun da mənim başıma. Bəli, şeytan deyir ki, bir milisə zəng elə, gəlsin bunun qolundan tutub aparsınlar. Heç xəbəriniz var, nə iş tutmuşsunuz? Bütün kənd anamı gəzir. Mən bildim ki, bunların işi olacaqdı. Onda gidiyor idi, səndən özüm danışam. Qarşında baş olum, divar olum, gözlərində yaş olum, nə istəsən de olum, tək sənin yarım mən olum. Aha, geldi. Salam. Salam. Mən sənə demək istəyirdim ki... Elə mən də demək istəyirdim. Nəyi? Bilirsən, niyə hə demirəm? Niyə? Axı, sənin adın o qəndabla çıxıb. Gedir, gətir onları. Onları? Öz də xoş danışmalarla. Başla. İki dəqiqə. Arda sallanma, keçir, davastrofiya gəlməmsən, keç burə. Pul, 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 pul. Bunu gərək ömürlük katorquya göndərsinlər. Bir də qayıdıb gəlib çıxmasın buralara. Belə getsə, dama basacaqlar bizi. Sən narahat olma.